Bu videomuzda bundan önceki dərslərimizdə öyrəndiyimiz arraylər və obyektlərin fərqli versiyaları, onların alternativi deyək, üzərindən danışacağıq və aralarındakı fərq üstündən davam etmiş olacaq. Bunlar set və mapdir. Bu tiplər üzərində ilk öncə setdən danışaq. Yeni bir set tanıtmaq, yeni bir set təyin etmək üçün let items deyək, bərabərdir new set formalaşdıraq. Və ilk öncə setimizin içərisində dəyişənlərin, belə deyək, array'in itemlarını yaratmağa başlayaq. İçərisinə item 1, item 2 və item 3 deyək və konsol vasitəsilə items'ımıza baxaq. İlk öncə gördüyümüz kimi array'dən fərqli bir konsol ilə rastlaşdıq. Yəni bu eyni məsələni array şəklində formalaşdırsaydıq, sadə array şəklində let a bərabərdir, belə deyək, bir array formalaşdıraq və hər ikisini konsola verək, a-nı da konsola verək. Gördüyünüz kimi qarşısında set yazılır və içərisinə baxdığımız zaman burada length, burada isə size görmüş oluruq. Yəni setin elementlərinin sayını size vasitəsilə rahatlıqla götürə bilərik. Digər aralarındakı fərq haqqında danışaq. Set ilə array'lərin arasındakı ən vacib fərq onların içərisində təkrarlanma halının ola bilməməsidir. Yəni siz burada bir dənə də item 2 formalaşdırmış olsanız, yenə də 3 ölçülü bir set görmüş olacaqsınız. Yəni yeni təyin etdiyiniz item əgər əvvəlki itemların hər hansısa birilə təkrarlanırsa, o nəzərə alınmır və size-ını da yenə də 3 görmüş olacaqsınız. Bundan başqa, setin içərisində əgər heç bir item olmasa belə və ya 2 dənə, 3 dənə item formalaşdırdıqdan sonra, bu şəkildə formalaşdırdıqdan sonra biz yeni bir item əlavə etmək istəyiriksə, items.add funksiyasından istifadə edəcək. Items.add vasitəsilə item 4'ümüzü əlavə edək setin içərisinə və gördüyünüz kimi artıq 4 ölçülü bir set görmüş oluruq. Bunu təkrar olaraq bir şey olmuş olsaydı, məsələn item 2-ni və yaxud da item 1-i təkrar olaraq daxil etmiş olsaydıq, yenə də heç bir şey dəyişməyəcəkdi əvvəlki item 1 burada olduğu üçün. Və ya içərisindən hər hansısa bir itemi silmək istəsək, bunu remove vasitəsilə edə bilərik. Daha doğrusu delete vasitəsilə. Delete vasitəsilə item 1'i buradan siləsi olsaq, konsolda artıq 0-cı dəyərin item 2, digərini isə item 3 olduğunu görürük. Və ya hər hansısa bir dəyərin setin daxilində olub-olmadığını yoxlamaq istəyiriksə, çünki bu artıq setdə vacibdir. Yəni, bir setin içərisində təkrarlanma yoxdur və burada belə başa düşürük ki, ən vacib məsələ bunun içindəki dəyərlərin olub-olmadığı və təkrarlanmadığıdır. Biz buradan yoxlamaq istəyirik ki, tutaq ki, içərisində item 2 varmı? Items.has vasitəsilə biz dırnaq daxilində, məsələn, item 2 yazası olsa, burada true cavabı görəcək, çünki item 2 burada var. Məsələn, item 23 deyəsi olsaydıq, burada false cavabını görmüş olacaqdıq. Biraz əvvəl qeyd etdiyimiz kimi size vasitəsilə də ölçüsünü görürük. Size-ə fikir versəz, bu metod deyil, funksiya deyil, yəni mötərizəsi yoxdur. Eyni length-də olduğu kimi. Yenə qeyd edirəm, içərisi setin daha öncədən boş olmuş ola bilər. Siz itemsa .add vasitəsilə yeni bir dəyər daxil etsəz, məsələn, səhv yazdım nəysə, burada has size vasitəsilə baxdıq, biz bu şəkildə görmüş ola bilərik. Əvvəlcədən bir şey də qeyd edək. Set array'lərdən fərqli olaraq siz bunun içindəki hər hansısa bir elementə rahatlıqla müraciət edə bilmirsiniz. Yəni bunun məqsədi oradakı bir elementə müraciət etmək deyil. Yəni əsas məqsədi o deyil. Onun içindəki elementlər üzərində fırlanıb nəsə bir iş görmək və yeni bir dəyər daxil etdiyimiz zaman təkrarlanıb olub-olmadığını və ya içərisində daha öncədən olan bir array'in içində olan, belə deyək də, setin içində olan hansısa bir dəyərin olub-olmadığını has vasitəsilə yoxlaya bilirik. Burada məsələn belə bir şey deyə bilmərik. Items'ın içərisindəki 0-cı elementi gətir. Bu şəkildə yazaq. 0-cı element dediyimiz zaman burada undefined ilə qarşılaşırıq. Yəni bu şəkildə müraciət edə bilmirik. Belə müraciət etmək üçün birinci onun biz belə deyək təkrarlayıcıları deyirlər buna. Yəni sətirləri yaratmalıyıq. Məsələn, let item bərabərdir items'ımızın value'lərini götürməliyik və daha sonra bu şəkildə ilk value'sunu götürmüş oluruq. Daha doğrusu hələ heç bir value'sunu götürməmişik. Daha sonra items'ın içərisindən, daha doğrusu item'ın içərisindən .next funksiyası vasitəsilə biz ilk value'mizi götürə bilərik bu şəkildə.
Daha sonra yenə də konsola versəm, itemin nextini gördüyünüz kimi artıq 2-dir. Məsələn, ikinci elementə keçib onu konsola vermək istəyirsinizsə, öncə konsolu yazmırsınız, birinci next deyirsiniz, daha sonra bu şəkildə yazırsınız. Amma belə eləyə bilmərik. Value içinə next eləyək, sonra item içinə next eləyək. Artıq item bir təkrarlayıcı deyil, onun dəyəri olmuş olur. Ona görə də onun içərisindən next eləyə bilmirsiniz. Siz itemin özünü konsola verib 0-cı elementini görə bilərsiniz. Və ya bunu bu şəkildə eləmək düzgün deyil. Çünki artıq itemin hazır olduğunu göstərir. Bu şəkildə eləsəz, təkrarlayıcı yenidən formalaşdırıldığı üçün next funksiyası 2 dəfə işləmir. Artıq təzədən 0-cı elementə qayıtmış olur. Yəni, buradan belə başa düşdük ki, elementlərin arasında gəzmək istəyirsə, next vasitəsilə bir-bir bunun içərisində fırlanmalıyıq. Bunu da silək. Next vasitəsilə fırlana-fırlana getməliyik. Buraya next'i yazmaq düzgün deyil. Bu şəkildə yazsaq isə düzgün hesab olunmuş olur. Və ya biz istəyirsək ki, bunun bütün elementləri içərisində bir-bir fırlanaq. Bunun üçün for of-dan istifadə edəcəyik. For bir constant item təyin eləyək və of vasitəsilə itemsin içərisindən və ya onun value-lərinin içərisindən fırlanaraq console.log vasitəsilə onu çap etsək itemlarımızı, gördüyümüz kimi item 1, 2, 3 burada görmüş olacaq. Eyni qaydada belə də yazsaq əslində yenə də görmüş oluruq, amma əslində ən düzgün yazılış sintaksisi budur. Daha sonra bunun haqqında danışdığı bitirdik. Artıq daha fərqli bir şey qedirməyimizə ehtiyac yoxdur. Maplər haqqında danışaq. Let yenə items deyək. Bərabərdə new map formalaşdıraq. Bu şəkildə formalaşdırırıq və mapin içərisində biz obyekt tipli məlumatlar saxlamış olacaq. Amma burada yenə də kvadrat mötərizədir, yəni array tipli. Məsələn, burada deyə bilərik ki, name, virgül və deyək Nurlan. Yeni bir dəyərini formalaşdıraq. Bu olsun age 25. Konsol vasitəsilə itemsimizi konsola verəsi olsaq, bu əslində user olsa daha məntiqli olardı. Bu şəkildə. Mapin daxilində artıq gördüyünüz kimi entrislərini görmüş oluruq. Burada da eyni təkrarlayıcı məsələsi burada da keçərlidir təbii olaraq. Userin içərisində artıq biz nə edə bildik? Daha doğrusu userin içərisində bəli bir map formalaşdırıb bu şəkildə dəyərlər əlavə edə bildik. Burada yeni bir dəyər formalaşdırmaq üçün artıq belə deyək, add funksiyasından yox, set funksiyasından istifadə edəcəyik. Məsələn, userin içərisinə set edirəm. Buradakı məntiqi izah edəcəm indi. Məsələn, surname əlavə eləmək istəyirəm. Virgül, bu da olsun Şükürov. Baxası olsaq, artıq surname'in də burada olduğunu görürük. Burada niyə setdir, add deyil? Çünki burada yeni bir property və value yaratmış oluruq. Bu property'yə bu value-ni set eləmiş oluruq. Yəni, məqsəd fərqli olduğuna görə artıq burada add deməyiblər buna. Və daha sonra siz rahatlıqla konsolun içərisindən userə get vasitəsilə hansısa bir property'yə müraciət edə bilərsiniz. Məsələn, age property'sinə müraciət edib onu buraya yazdıra bilərsiniz. Yəni, burada setdəki kimi deyil məsələ, rahatlıqla müraciət edib işinizi görə bilirsiniz. Və ya delete vasitəsilə siz hər hansısa bir property'sini silmiş ola bilərsiniz. Məsələn, age-i siləsi olsaz və burada baxası olsaz, gördüyünüz kimi bu şəkildə artıq ancaq name qalıb və size burada da keçərlidir. Bir size-ını burada görmüş oluruq. Həz məsələsi burada da keçərlidir. Həz vasitəsilə bunun yaşının burada olub olmadığını yoxlaya bilərsiniz. Belə edək. True və yaxud da false. Yəni, yaş dəyərinin orada olub olmadığını rahatlıqla yoxlaya bilirik. Bir də for vasitəsilə yenə də fırlana bilirik. Constant item yaradaq. Of items içərisindən, user içərisindən fırlanaq. Və burada console log vasitəsilə itemlarımızı konsola verək. Gördüyünüz kimi itemlarımız bu şəkildə bir-bir konsola verildi. Burada əslində məqsəd bu deyil, yəni biz belə bir şey istifadə eləməyəcək normalda. Sadəcə olaraq keyini və value-sunu baxmaq istəsək ki, içində nələr var. Bu şəkildə işimizi görə bilərik və ya burada da bir təkrarlayıcı formalaşdıraraq entries vasitəsilə də eyni iş görə bilərik. Heç bir fərqi yoxdur demək olar ki, yəni bu şəkildə yazmaq daha düzgünü sadəcə olaraq. Yəni əsas yazılış sintaksisi budur. Deməli, maplərin və setlərin array və obyektlərdən fərqi nə oldu? Yəni məqsəd fərqlidir. Məlumatları saxlayıb onun içərisinə istifadə eləmək yox, belə deyək. Təkrarlayıcı olub, təkrarlayıcılar yaratmaqdır məqsəd və təkrar məlumatın olmamasını təmin eləmək. Yəni, nə edirik? Biz propertylər və value-lər yaratmış oluruq və daha sonra
orada məsələn age-i təkrar olaraq daxil etmək istəsək, ta ki belə eləyək, user.set eləyək. Burada bir age formalaşdıraq və age-ə qiymət olaraq məsələn 30 verək. Daha sonra baxaq. Gördüyünüz kimi age ikinci dəfə düşmədi, bu dəfə dəyişdirilmiş oldu. Çünki set burada məqsədi yenə deyirəm, bayaqki add idi, burada setdir. Bunu göstərməmiz yaxşı oldu hətta. Qarışdırmayasınız. Burada dəyəri dəyişdirmək olmur anlayışı yoxdur. Yəni dəyəri dəyişdirə bilirsiniz. Sadəcə olaraq yeni bir sətir olaraq düşünün. Məsələn bu age 1 olmuş olsaydı, təzə sətir olaraq düşəcəkdi. Amma age olaraq olanda nə edir? Köhnə sətrin məlumatını dəyişir. Çünki burada add yox, set funksiyasından biz istifadə edirik. Deməli burada da has da var, delete də var, set də var. For vasitəsilə kullanıda bilirik. Hətta burada get də olmuş olacaq.